Cannes kinofestivalında iştirak edən Rusiyanın tanınmış teleoperatörü Viktoriya Bonya, Azərbaycanlı modelyer, Mərkəzi Bankın sədri Elman Rüstəmovun qızı Günel Rüstəmovanın kolleksiyasına müraciət edib. Rusiya mətbuatına istinadən xəbər verilir ki, Cannes kinofestivalı çərçivəsində qiç əleyhinə təşkil edən gecəyə teleoperatörü modelyerin öz adına adlandırdığı Günel brendinə aid ziyafət tonu ilə qatılıb. Qeyd edək ki, Rusiya mətbuatı Bonyanın geyimini bəyənsə də paltarın ölçülərinin ona uyğun olmadığını vurğulayıb.